Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni mənzil çəkib təqdim edirik sizə. Xırdalan şəhərinin tam mərkəzində 2 nömrəli məktəbin yanında 16 mərtəbəli binanın 4-cü mərtəbəsindəyik. Orijinal 2 otaqlı bir mənzildir. Onun sahəsi 80 kvadratdır. Burada belə bir sanitar qovşağı var. Burada belə bir yataq otağı var. Burada belə bir mətbəxi var. Bu mənzilin qiyməti 71 min manata satışa çıxıbdır. Mətbəxdən balkona çıxış da var. Tam mərkəzdədir, bazarın yanıdır, 2 nömrəli məktəbin yanıdır. Belə bir balkonu var. Evdə kombi sistemi var. Nəsə belə bir qonaq otağı var. Qonaq otağından da balkona çıxış var. Onun sahəsi 80 kvadratdır, qiyməti 71 min manata satışa çıxıb. Kanalımıza abunə olmağı unutmayın. Hər qiymətə uyğun mənzillər təklif edə bilərik. Mülkünüzün satılmasında köməklik edə bilərik. Bugünə bu qədər. Sağ olun.